Allah sənin həm ürəyinə göy versin. Valla. Allah həm sənin balanı xoşbaxt eləsin. Gözəl balanı. Nəli? Balamızın bütün qaraçılar, Allah mümkün edəm isə əməliyyat lazımdır deyir. Bir dəfə əməliyyat olmuşam deyir, bir dəfə əməliyyat olsa, bəlkə açılar. Əzmən? Əməliyyat olar deyilmişim, yadında qalır. Əməliyyat olar deyilmişim, yadında qalır. Bizim bir göz həkimimiz də var. Həmşə xəlifədə var, deyil, görmüşdür. Dosa yox. Həkimlər özəl deyirlər ki, yəni bir dəfə də məhəsləsən, olmalısan, yüksə? Olmaq, bəsləsən. Hə, bir dəfə. Babası nə bu dəfə? Başıma şişməsən, onun gələr. Sən, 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 sən. Götürdülər bəs şişi yoxsa? Yox, hamısını götürdülər. Olmaz yox. Onda yəqin bir göstərməliyik, deyil mi? Bu çəzimləri heç görürəm, qapqaranlıqdır. Amma bu çəzimlər nə qədər olsa biraz görürəm. Sənətlərim var da onda, mənə mən danışarım iş olar sənətlərini atar görək. Nəmə, anamın əməsi istəyirsən? Deyərəm, çox dərəm.